Səfir Danislav ümummilli lider İdər Əliyevin Naxçıvan şəhərinin mərkəzindəki abidəsi önünə gələrək buraya gül dəstəsi qoyub, Ulu Öndərin xatirəsini dərin ehtiramla yad edib. Günün ikinci yarısında Naxçıvan bağlarının Naxçıvan şəhərindəki istixana kompleksinə gələn qonağa kompleksdəki mövcud şərait barədə geniş məlumat verilib. Diqqətə çatdırılıb ki, istixanada mövsüm boyu əhalinin tərəvəz məhsullarına olan tələbatını ödəmək üçün şitillər müəyyən zaman intervalında əkilib. Hazırda isə avqust ayının sonlarında əkilən bitkilərdə becərmə işləri görülür. Noyabr ayının sonlarında isə məhsul yığımı planlaşdırılır. Bu il kompleksdə 1 hektara yaxın sahədə 6 sortda pomidor şitil əkilib. Naxçıvan Duz Muzeyinə gələn qonağa məlumat verilib ki, muzeydə 81 eksponat, o cümlədən duzdan hazırlanmış müxtəlif fiqurlar, Naxçıvan duzluğu haqqında nəşr olunmuş kitablar nümayiş olunur. Naxçıvanın 2018-ci il üçün İslam mədəniyyətinin paytaxtı seçilməsi ilə bağlı duzdan hazırlanmış loqotip və digər əl işləri xüsusi diqqət çəkib. Düşünürəm ki, Naxçıvan Azərbaycanın önəmli bölgələrindən biridir. Bugün İsrail dünyada tətbiq olunan texnologiyaların öyrənilməsi sayəsində öz töhfəsini verə bilər. Buna kənd təsərrüfatı, təhsil və tibb sahələrinə aid etmək olar. Naxçıvanın təbiəti ilə İsrailin təbiəti çox oxşardır. Hər iki bölgədə su ehtiyatları məhduddur. Düşünürəm ki, İsraildə mövcud olan yeni üsullar Naxçıvanda da bu sahəyə gərəklidir. Naxçıvanda kənd təsərrüfatına göstərilən diqqət çox düzgün yanaşmadır. Məlumat verildi ki, burada vətəndaşların şəxsi təsərrüfatları kifayət qədərdir. Təşrif edirəm ki, Naxçıvandan kənd təsərrüfatında çalışan mütəxəssislər İsrailə gəlsinlər. Yeni üsullar, texnologiyalarla tanış olsunlar, kurs keçsinlər. Çox şadam ki, tanış olduğum istixanada İsrail texnologiyalarından istifadə olunur. Bu isə qarşılıqlı əməkdaşlığın nümunəsidir. Mən Azərbaycanda 3 ildən artıqdır ki, fəaliyyət göstərirəm və bu mənim Naxçıvana 3-cü gəlişimdir. Bu onun nümunəsidir ki, Naxçıvan mənim çox xoşuma gəlir. Bu diyarı çox sevirəm. Səbəbi isə Naxçıvan İsrailə çox bənzəyir. Buranın çox təmiz havası var, çox işgüzər əhalisi var. Duz məsələsinə gəldikdə isə Nuh peyğəmbərin burada məzarı var. Duz çörəklə qonağı qarşılamaq, necə ki burada göstərdiniz, İsraildə də bu bir mədəniyyət növüdür. Çox şad olaram ki, İsrail turistləri təkcə Bakıya yox, bu qədim diyara da üst tutsunlar. Gülməmməd Əliyev, Ariz Zəfərov, Samir Mehdiyev xəbərlər.